إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Mən də hər birinizi salamlayıram, əziz qardaşlar. Əs-salamu aleykum və rəhmətullah və bərəkətuh. Allah subhanahu wa ta'ala sizlərə bərəkət versin. Bu məclisin yəni qurulmasında səbəb olan hər bir kəsdən Allah razı olsun. Allah subhanahu wa ta'ala bizləri burada cəm etdiyi kimi öz cənnətinə də cəm etsin. Həqiqətən məclislər nə üçün qurulursa qardaşlar, ona görə dəyər qazanır. Ona görə də yəni birinci insan mütləq niyyətinə baxmalıdır. Yəni nə üçün toplanmışıq, nə üçün ayrılırıq, nə üçün danışırıq, nə üçün dinləyirik. Bu Allahdan deyim ki, bizləri ixlaslı qullarından etsin. Danışanda da ixlasla danışaq, qulaq asanda da, toplananda da, ayrılanda da. Hətta bizə faydası olsun. Əgər ixlas olmasa heç bir faydası yoxdur. Ona görə birinci bunu həmişə insan xatırlamalıdır. Yəni səbəbini etdiyi əməl nə üçün edir? Mütləq Allah üçün olmalıdır. Allah üçün olmasa faydası olmayacaq. Yəni biz də istəyirik ki, etdiyimiz əməllərin bizə faydası olsun, düzdürmü? Ona görə də mütləq ixlas məsələsinə diqqət eləmək lazımdır. İxlasın yeri də qəlbdir, qardaşlar. Yəni etdiyin əməli Allah üçün edirsən. Allahın rızasını qazanmaq üçün edirsən. Və həmçinin əziz qardaşlar, Allah razı olsun, İlqar qardaş gözəl nəsihətlər elədi, tövsiyələr elədi. Yəni, o şeylər bizi, belə deyək ki, cənnətə girməyimizə səbəbdir. Həmçinin bu yol bizim üçün asanlaşdırır. Və həmçinin, belə deyək ki, həmən o xeyir əməlləri qoruyub saxlamaq da vacibdir. Yəni, xeyir əməlləri yerinə yetirmək kimi onları qoruyub saxlamaq da bizim üzərimizə vacibdir. Çünki dedik ki, hər bir əməlin başı ixlasdır, faydası olması üçün. Daha sonra da həmən o ixlasdan olan əməli də qoruyub saxlamaq lazımdır. Və həmçinin bizim hamımızın niyyəti ixlaslı əməl edərək Allahdan əcir qazanmaq və sonda cənnətə girməkdir. Və cənnətə girmək üçün müəyyən səbəblər var və həmçinin cənnətə girməyə əngəl olan bəzi günahlar var. Yəni, bizim savablarımızı azaldan və yaxud da ki, etdiyimiz o günahlara görə kimisə haqqına girmişiksə, məsələn, bizim savablarımızdan götürülüb ona verilə bilər və etdiyimiz çətinliklə, ixlasla qazandığımız əməlləri itirə bilərik. Və yaxud da ki, elə bir xasiyyətlər, elə bir xüsusiyyətlər, elə bir pis əxlaqlar ola bilər ki, bizdə həmən o əxlaqlar, həmən o əməllər bizim cənnətə girməyimizə əngəl olar, mani olar, bizi gecikdirər. Və mən də istəyirəm ki, biraz həmən o bizə əngəl ola biləcək işlərdən biraz danışım ki, hətta yəni xeyir əməlləri öyrəndiyimiz kimi şər əməllərdən də xəbərimiz olsun. Yəni xeyir əməlləri öyrənirik ki, biz onu əldə eləyək, əməl edək, əcr qazanaq və cənnətə girək. Və şər əməlləri də öyrənirik ki, o şər əməllərdən xəbərimiz olsun ki, biz onlardan uzaq duraq və salamat qalaq. Allah subhanahu wa ta'ala Qur'an-ı Kerimdə ayələrin birində buyurur ki, Ya eyyuhəl-ləzina əmanu, la yəsxər qavmun min qavmin əsə ən yəkunu xayran minhum, və la nisəun min nisəin əsə ən yəkunna xayran minhum, və la təlmizu ənfusəkum və la tənəbəzu bil-əlqab, bi'sə lismul fusulqu ba'dəl iman, və mən ləm yətub fə ulaikə humuz-zalimun. Ey iman gətirənlər, bir cəmaat digərini məsxərəyə qoymasın. Ola bilər ki, bunlar onlardan daha yaxşı olsunlar. Qadınlar da qadınları lağa qoymasınlar. Ola bilər ki, bunlar da onlardan daha yaxşı olsunlar. Bir-birinizə tənə vurmayın və bir-birinizi pis ləqəblərlə çağırmayın. İman gətirdikdən sonra fasik adlanmaq necə də pisdir. Məhz tövbə etməyənlər zalimlardır. Hucurat surəsi 11-ci ayə. Baxın, əziz qardaşlar, bir ayə amma necə əzəmətlidir. Yəni, burada neçə dənə qadağalar var ki, insanlar onu edirlər və Allah subhanahu wa ta'ala
onlardan bizi çəkindirib, o çirkin əməllərdən. Onlardan birincisi məsxərəyə qoymaq, insanları məsxərəyə qoymaq, lağ eləmək və həmçinin pis ləqəblər qoymaq, tənə vurmaq və s. Və fikir verirsinizsə, ayənin sonunda Allah subhanahu wa ta'ala buyurur ki, iman gətirdikdən sonra fasik adlanmaq necə də pisdir. Yəni bunu biz necə başa düşürük? Yəni insan iman gətirdikdən sonra Allah subhanahu wa ta'ala onun keçmiş bütün günahlarını bağışlayır. O tərtəmiz olur, günahlardan təmizlənir. Amma daha sonra həmən bu ayədə zikr edilən, çəkindirilən bu günahları edəndən sonra artıq o Allah'ın itayətindən çıxdığına görə fasik adlanır. Yəni etdiyi əməl fasiklik olduğuna görə, fisq olduğuna görə, günah olduğuna görə o artıq fasik olmuş olur. Ona görə də Allah subhanahu wa ta'ala buyurur ki, iman gətirdikdən sonra fasik adlanmaq necə də pisdir. Yəni iman gətirdikdən sonra artıq sən təmizlənmisən və bunu çalışıb qoruyub saxlamalısın. Daha sonra isə bunun iman adının yanına fasiklik yəni yaraşmır. Möminə fasiklik yaraşmır. Ona görə də bu cür yəni pis əxlaqlardan çəkinmək lazımdır. Və həmçinin Allah subhanahu wa ta'ala başqa bir ayda buyurur ki, وَيْلٌ لِكُلِّ هُمَزَةِ اللُّمَزَ Hər bir qeybət edənin, tənə vuranın vay halına. Və burada qardaşlar Allah subhanahu wa ta'ala iki pis əməldən çəkindirir. Onlardan biri həmzdir, bu da işarə ilə olur. Yəni kiməsə tənə eləyirsən, yəni yuxarıdakı ayədə ümumən yəni məsxərə etməkdən çəkindirir. Burada isə həmən o şeylərin Allah Subhanahu taala sifətlərini də bildirir. Biri işarə iləndir. Heç insan heç kimin adını çəkmirsən, heç bir kəlmə də belə danışmırsan, sadəcə işarə ilə, göz qaş işarəsi ilə, baş işarəsi ilə, əl işarəsi ilə və s. nə edirsən? Kimisə işarələyib tənə eləyirsən, aşağılayırsan. Və ikincisi də ləmzdir, bu da sözlü olur. Sözlü olur, sözlə hər hansı bir qeybət eləyirsən, tənə eləyirsən və s. Yəni həm sözlərdə, həm də işarələrdə bu cür tənə eləmək, kimsə aşağılamaq nədir? Qadağandır və buna vaid var. Vay halına deyir onlar. Vay ildə nədir? Vay ildə cəhənnəmdə bir vadinin adıdır. Təsəvvür edin, bu nə qədər böyük bir günahdır ki, nə qədər əzəmətli bir günahdır ki, burada Allah subhanahu wa ta'ala bu əməl sahiblərini cəhənnəmdə bir vadinin adı ilə yəni, hədəliyir. Yəni cəhənnəmə düşəcəyi ilə hədəliyir. Vay olsun onun halına, yəni ki, həmən o cəhənnəmdəki dərələrdən birinin adıdır. Yəni bu əməl səni həmən o dərəyə qədər götürə bilər, Allah qorusun. Ona görə nə etmək lazımdır? Çəkinmək lazımdır. Və ümumən bu iki ayə qardaşlar dəlalət edir ki, kimlərəsə tənə eləmək, istehza eləmək, aşağılamaq haramdır. İstər bu sözlü olsun, istər işarəli olsun. Həmçinin pis ləqəblər qoşmaq. Pis ləqəblər qoşmaq, qardaşlar, yəni bugün müsəlmanların arasında yayılmış çirkin əməllərdəndir. Allah bizi islah etsin. Yəni müsəlmanlar bir-birlərinə yəni pis ləqəblər qoşdular. Bu pis ləqəbi də biz hardan bilirik? Həmin adam eşitdiyi zaman xoşuna gəlmir. Həmin adam ona o qoyulan ləqəb həm özü özünə çirkin olur, həm də ondan xoşlanmır. Və bu cür ləqəblərlə insanları çağırmaq, adlandırmaq olmaz. İndi burada bir məsələ də var, qardaşlar. Yəni, deyək ki, sən zahirdə kimisə, ümumən tənə insan nə vaxt edir kimisə? Kiməsə nə vaxt tənə eləyir, kimisə nə vaxt lağ eləyir, ona ləqəblər qoşur. Hər hansı bir onda naqislik görərkən, əgər qarşısındakində bir naqislik görürsə, özünü ondan üstün hesab eləyir və ona tənə eləyir, lağ eləyir, ləqəblər qoşur və s. Birincisi, ayədən biz gördük ki, bu zahirə görə deyil. Yəni, biz ola bilər ki, zahirdə kimisə özümüzdən aşağı görək, amma o Allah qatında bizdən üstün ola bilər. Ona görə də Allah subhanahu wa ta'ala deyir ki, bir yəni, qovun başqasını tənə etməsin, aşağılamasın. Ola bilsin ki, onlar bunlardan daha xeyirlidir. Necə ki hədisdə də gəlir. İnna Allaha la yanzuru ila suvarikum və əmvalikum. Allah sizin surətlərinizə və mallarınıza baxmaz. Walakin yanzuru ila qulubikum və əmalikum. Lakin sizin qəlblərinizə və əməllərinizə baxar. Bu birinci tərəf. Yəni ki zahirdə biz bilə bilmərik kim xeyirlidir,
kim üstündür, kim aşağıdır. Bu birinci tərəf. İkinci tərəf, lap deyək ki, sən həqiqətən də elə zahirdə də, daxildə də, Allah qatında da kimdənsə üstünsən. Qarşında bir adam var, sən ondan Allah qatında da üstünsən, elə zahirdə də üstünsən, əməldə də üstünsən, qəlbində də üstünsən. Bu nəyi tələb eləyir, qardaşlar? Bu, əgər belədirsə hal, nə olmalıdır? Nə tələb eləyir bu? Şükür tələb eləyir. Sən Allaha şükür eləməlisən. Bu neyməti özündən görməli deyilsən. Deməli, Allah səni kimdənsə üstün eləyib. Və buna görə sən Allaha şükür eləməlisən. Neymət şükür tələb eləyir. Şükür etdikcə neymət də artır. Yəni, insan nə zaman bəs qarşıdakına istehza eləyir və ya lağ eləyir və s. Neyməti özündən gördüyü zaman. Elə bilir ki, həmən o ondan üstün olduğu, məsələn, sifəti düşünür özündə, elə bilir ki, o özü qazanıb. İstər bu malla ola bilər, istər bu cəsəd ola bilər, gözəllik ola bilər, elm ola bilər, əməl ola bilər və s. və s. bunu uzatmaq olar siyahını. Ona görə də, yəni, lap deyək ki, düşünsək də ki, sən ondan hansısa bir məsələdə üstünsən, sən ona yəni, istehsa etməli deyilsən. Əksinə neyləməlisən, şükr eləməlisən. Çünki bu neyməti sənə Allah verir. Yox, əgər şükr eləməsən, ola bilər ki, sən yəni, həmən o neymətdən məhrum olarsan sabah. Neymətə də şükr eləmək necə olur, qardaşlar? Birinci yenə qayıdır qəlbə. Əzaların şahı olan qəlb. Qəlb əzaların şahıdır. Necə ki, hədisdə gəlir ki, ələ fil cəsədi mudğa. Bilin ki, bu cəsəddə bir ət parçası var. İdə salihət salihəl cəsədi kul. O, islah olarsa, doğru olarsa, bütün cəsəd doğru olar, islah olar. İdə fəsədət fəsədəl cəsədi kul. O, islah xarab olarsa, bütün bədən cəsəd xarab olar. Ələ və hiyyəl qalb. Bilin ki, o qəlbdir. Yəni, bütün işlərin başı qəlbdədir. Yenə deyirəm, bax, ixlasdır, məkanı qəlbdir. Oradan başlayır. Şirkdir, küfürdür, riyadır, hamısı qəlbdə başlayır. Bu, məsəl üçün, münafiqlə möminin fərqi haradadır? Hardan bilinir? Qəlbində. Zahirdə sənin kimi əməl eləyir. O da sənin kimi əməl. Əmə o möminlə münafiqi ayıran nədir? Qəlbi, qəlbindəki yeri. Və ya riyakarla ixlasdın, ayırır qəlb. Yenə də hamısının qəlbdir. Yəni, burada da şükürdə də yenə də başlanıcı qəlb olmalıdır. Yəni, insan qəlbində etiraf etməlidir ki, qəlbi ilə bunu təsdiq, iqrar eləməlidir ki, bu neymət mənə Allahdandır. Və daha sonra bunu dili ilə ifadə eləməlidir, deməlidir, iqrar eləməlidir. Daha sonra da yəni, bu Allahın ona verdiyi neyməti Allahın sevib razı qaldığı yerlərə sərf etməlidir. Və həmçinin qardaşlar, bizim dinimiz bildiyiniz kimi hər bir şeyi bizə öyrədib. Necə yaşamaq lazımdır, necə şükür etmək lazımdır. Və ya, məsələn, hətta o cür, məsələn, müsibətə uğramış hər hansı bir şəxsi gördükdə necə davranmaq lazımdır. Baxın, Peyğəmbər s.ə.v hədislərin birində buyurur ki, Mən rəə mübtələn fəqal. Kimdir ibtila olunmuş, müsibətə uğramış bir adamı görərsə, deyir, belə desin. Əlhəmdülilləhi ləzi afəni min məbtələkə bih və faddaləni alə kəthirin min mən xaləqə təfdilə. Sənin uğradığın müsibətdən Məni salamat edən Allaha həmd olsun. Və yaratdıqlarından bir çoxundan məni üstün edib fəzilətli etdiyinə görə ona həmd olsun. Bax, əgər məsəl üçün insan ibtila olunmuş bir insanı görərsə, həmən o ibtilanı da müsibəti də yəni ki, inşallah qeyd edəcəyik. Yəni, onun da növləri var. Bu cür dua eləməlidir. Əlhəmdülilləhi ləzi afəni min məbtələkə bih və faddaləni alə kəthirin min mən xaləqə təfdilə. Əgər deyir, bu cür deyərsə, ləm yusibhu dəlikəl bələ. Həmən deyir, o insana o bəla baş verməz. Həmən o gördüyü və Allaha sığındığı, həmən o bəla onun başına gəlməz. Və burada bir şey, yəni diqqət almaq lazım ki, qardaşlar, kimisə, məsəl üçün, müsibətə uğramış bir adamı gördükdə, bu da eləyəndə eləmək lazımdır ki, yəni, qarşı tərəf bunu eşitməsin. Həmən o, Şəxs bunu eşitməsin, hiss eləməsin. Sən bunu özünlə Rəbbin aranda bu şükür eləyirsən, bu duanı eləyirsən. Və bu da, qardaşlar, bəzən biz elə düşünürük ki, ibtila sadəcə, məsəl üçün, bir adamın əli yoxdursa, qolu yoxdursa və ya şikəstsə və s. Budur müsibətə uğramış. Xeyr, belə deyil, qardaşlar. Bu ibtila, yəni ki,
imtihan, həmən bu müsibət imtihanın növlərindən biridir. Bu dünyada sınaqların, imtihanın növlərindən biridir. Bu bədəndə də ola bilər. Yəni xəstəlik kimi və yaxud da ki, məsəl üçün dünyada da ola bilər, məsələn, kasıblıq kimi, dünya malı baxımından və yaxud da ki, məsəl üçün dində ola bilər, asilik kimi. Məsəl üçün sən hər hansı bir xəstəli insanı görürsən, buna görə Allah'a həmdir. Və yaxud da ki, kasıblıqdan əziyyət çəkən bir fəqir insanı görürsən, buna görə həmd elə ki, Allah səni qoruyub. Və yaxud da ki, hər hansı bir asilik edən bir insanı görürsən, buna görə yenə də həmd deyirsən, bu duanı eləyirsən. Yəni bunlar nədir? Bu ibtilanın növləridir və buna görə də sən Allaha şükür eləyirsən ki, səni o bəlalardan qoruyub və bu nəticədə nə olur? Səni həm, yəni etməli olduğunu edirsən, özvü üstün görmürsən, kiməsə təni etmiş olmursan, istehza etmirsən, o günahlardan çəkinmiş olursan belə etməklə, həmçinin, həmən bəlanın sənin başına gəlməyindən də qorunmuş olursan. Niyə? Çünki axırda Peyğəmbər s.ə.v. hədisdə axırda nə deyir? Kim belə qorun edərsə, həmən o bəlanın öz başına gəlməsindən qorunmuş olar. Və bu hadisdən də çıxan faydalardan da biri odur ki, yəni Allaha tərif etmək, Allaha həmd etmək, səna etmək insanı bəlalardan qoruyur. Allahı zikr etmək, ona səna etmək insanı bəlalardan qoruyur. Və uca Allahdan diləyim, qardaşlar, bizləri işdi faydalardan etsin. Allah subhanahu wa ta'ala bizlərin əxlaqını kamilləşdirsin. Çünki bizim dinimiz gözəl əxlaq dinidir. Dinimiz gözəl əxlaq dinidir. Və necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem də buyurur ki, mən gözəl əxlaqı tamamlamaq üçün göndərildim. Yəni, var idi. Ərəblərdə hətta müşrik olsalar belə müəyyən əxlaqlar var idi, gözəl əxlaqlar. Amma əskik idi. Əskik olanlardan da ən əzəmətlisi nə idi? Tövhid idi. Tövhid yox idi. Tövhid insanın Rəbbi ilə arasında olan ən əzəmətli əxlaqıdır. Yəni, Rəbbinə qarşı şirk qoşan bir insan necə yəni əxlaq sahibi ola bilər ki? Bu insanın Rəbbi ilə öz arasında əxlaqı yoxdur. Və əskik olan digər şeylər də var idi. Peyğəmbər s.ə.v. yəni göndərilməklə bu boşluqları doldurdu, bu boşluqları tamamladı. Və uca Allahdan dilərəm ki, bizləri də həmən o kamil, tam əxlaqa sahib möminlərdən, müsəlmanlardan etsin. Çünki bizim dinimiz kamildir. Yəni biz də həmən o kamil əxlaqa sahib ola bilərik. Onu da necə yəni etməliyik? Öyrənməklə, həmən o gözəl əxlaqları öyrənməklə, tətbiq etməklə. Həmçinin bax bu cür pis əxlaqları öyrənib çəkinməklə. Bildinmi ki, məsəl üçün pis ləqəb qoymaq olmaz. Etmə. Bildinmi ki, kiməsə istehza eləmək olmaz. Etmə. İnsan yəni həmişə bildiyinə əməl etmədiyinə görə əziyyət çəkir. Yəni biz əslində özümüzə fikir versək, bir çox şeyləri bilirik qardaşlar. Nə qədər xeyir əməllər bilirik. Nə qədər çəkinilməli olduğumuz günahları bilirik. Amma məsəl üçün düşürük, edirik o günahları. Və yaxud da ki, nə qədər xeyir əməllər bilirik, onları etmirik. Yəni bax, bildiklərimizi etsək, həmən xeyir əməllər və həmçinin bildiyimiz həmən pis əməllərdən çəkinsək, İnşallah ki, bu bizə yəni, kifayət. Yenə də bilməliklərimizi də Allah subhanahu wa ta'ala bizə öyrədəcək. Əgər insan bildiyinə əməl edərsə, Allah ona bilmədiklərini də öyrədir. Oca Allahdan dilərim bizə işdi faydanı desin. Allah subhanahu wa ta'ala bizlərin günahlarını bağışlasın və bizləri öz cənnətinə daxil etsin. Subhanəkə Allahümme hamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu ilək.